Çək bilmirik spalinimiza. Çək. Buradan o tərəfə ev var. Ev var. Hə, iki dənə ev var, ancaq yaxşı yurdu var, ev düm aboy tökülüb. Yaman evdədir, deyək, yaman bu burdan. Görürsən, bütün olur buralar su. Neçə yaşı var? Yaşlı qadındır. Buna bir dəstək durmaq lazım. 78 yaşım var. 78 yaşı var. Ramana kəndi Qala qəsəbəsində yaşayan bir qrup sakin evlərinin qəzalı vəziyyətində olmasından şikayətlənirlər. Şikayətçi Elvin Evdarovun sözlərinə görə Fövqəladə Hallar Nazirliyinin və rayon icra hakimiyyətinin əməkdaşları hər dəfə əraziyə gəlib baxış keçirəndən sonra eyni vədləri verirlər. Səbr edin, köçürüləcəksiniz. Şikayətçinin sözlərinə görə köçürülmələrinə əngəl isə Nazirlər Kabinetinin bu bina ilə əlaqədar sərəncamın verilməsini yubatması. 50 illik binada yaşayan sakinlər deyirlər ki, hər an uçqun baş verə bilər. Bizim şikayətimiz bu gündən nədən ibarətdir? Çünki bizim evlərimiz avariyəli vəziyyətdədir. Yəni bu gündən fövqəladə hallar gəlib, icra orqanları gəlib. Yəni heç kim bizə dəstək olmadı. Yəni bu gün sabah, bu gün sabah deyirlər ki, bizi burdan köçürdürlər, maliyyə hazırdır, ona veriblər, buna veriblər. Amma heç birinin bir sözünə biz inanmırıq. Çünki bu dəqiqə biz avariyəli vəziyyətdə qalırıq. Bizim evdə körpə uşaqlarımız var. Biz gözləyirik ki, haçan tökülücək biz qalacaq altında və gəlib fövqəladə hallar bizi burdan çıxartacaq. Yəni bizim bu ilə şikayətimiz ondan ibarətdir ki, deyirlər ki, sökürlər, çıxardılar sizi və bu ilə də biz gözləyirik ki, bizi burdan çıxartsınlar. Deyirlər bir həftə, 10 gün, bir həftə bu məhv olur, gedirik yəni. Yəni biz buna xahiş edirik ki, bütün icra orqanlarına ki, bizim bu şikayətimizi nəzərə alsın. Müraciət hara eləyirik, heç kimsə dəstək durmur. Evimiz su içindədir, damır. Bütün bu sakinə hamı çıxıb bu günləri şikayətə, amma heç kim bizə şikayətimizə baxan yoxdur. Deyirik, bizən qorxulu vəziyyətdir. Hamı uşaq var, ikinci mərtəbədir. Uçub balkon uçub bu gün fövqəladə gəlib. Hə, hamısı deyir ki, elə ora falan beş məkan hər rəy vermişik, kəskin qəzalı kimi sizin evlər bəs belə eləyəcək. Qurumlarla da danışmışıq. Danışırlar, baxırlar, gedirlər, nə gəlirlər, deyirlər. Adam bucə bir sən inanmır. Bucə konkret yəni bu uçurdu. Bu, yan demişəm, bu dağlar, yan bu dağlar, ondandır. Amma gəl məni təqsirlandır ki, əbbaqla su dökür. Bax, vanna da qoymuşam. Elə bir iki su dökür, eləmi? Vanna da qoymuşam. Bax, külək falan olanda siz kələm olurmu? Aa, hələ bir zəlzələdir. Uçur, buralar uçur. Qaplarımızı şeylə, beton mıxıyla mıxlamışam. Ne mıxlamışam, Allah kiçəriyin qapısı mıxlamışam. Gəl göstərim də, gəl. Keçəm, qoşulu qalmışsın. Bax, evlərin vəziyyətinə bax. Ədyalla, məzadla. Çək bilmirik spalinimizdan. Çək. Buradan o tərəf ev var. Ev var. Hə, iki dənə ev var, ancaq yaxşı yurdu var. Ev düm aboy tökülüb. Yaman evdədir, deyək, yaman bu burdan. Görürsən, bütün olur buralar su. Neçə yaşı var? Yaşlı qadındır. Buna bir dəstək durmaq lazım. 78 yaşım var. 78 yaşı var. Göz qabandadır. 15-ci ildən biri köçürtməlidirlər. 15 təbəli bir at sürürdü. Sənət də verdilər ki, qara köçürsün. Nəysə, ondan davam edir. Bu binada çoxların bir atıdır. Bura həmən o bina? Bəli, uça-uça gedir, özünüz gördüyünüz kimi. Tökülüb, bəli. Həddindən artıq, bu indi də, nə bilim, bu, tamam gördüyünüz qabanda olduğu kimi tökülür. İndi istəyirlər ki, burada kimsə həlak olsun, nə bilim, vəzbək hadisə baş versin, sonra nəysə eləsinlər. Bugün bu ki, 50 dəfə ölçüblər. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.